bizi verib, demək, icra başçısı verib qanunsuz olaraq bizim məhkəməyə verib. Bir salı Bakı İnzibati İqtisad Məhkəməsində. Və hakimlər qərar çıxardıblar ki, vətəndaşlar verilən kompensasiyanı götürsünlər və evlərini tərk etsinlər. Biz yalnız məhkəmə sisteminin qeyri-qanuni fəaliyyəti, müstəqil fəaliyyət göstərə bilməməsi və kiminsə tələblərini yerinə yetirməsi üçün biz buraya bugün yığılmışıq. Bu bir. İkincisi, o görə siz məhkəmə qərarına şikayət etməyiniz. Pozulmuş mülkiyyət hüquqlarımızı istəyirik ki, Fikrət Məhmədova bildirək ki, bugünkü gündə məhkəmələr qeyri-qanuni fəaliyyət göstərir. Vətəndaşın mülkiyyət hüquqları artıq yuxarı instansiyalar səviyyəsində, məhkəmə səviyyəsində pozulub. Yaxşı, biz hüquqlarımızı harada axtaraq, harada müdafiəyə xahiş edirəm. Fikrət müəllim, bizim pozulmuş hüquqlarımıza görə bizim yanımızda olsun vətəndaşlar. Və bizə pozulmuş hüquqlarımızın müdafiəsinə bax. Buyurun. Hala, biz ərkəyə düşük. Şikayət bizlə beraber bunu işıqlandırsın. Gül müəllim bizi qəbul elədi, bizi çox gözəl dinlədi. Hüseynov Kamil müəllim dinlədi. İndi görək də, yəni ki, mən ona bəzi sənədlər təqdim elədim. Özü də baxdı sənədlərə, dedi ki, ciddi araşdırmalar aparılacaq. İndi görək. Məhkəməyə verilən neçə nəfər? Biz demək, qeyri-qanuni bizim haqqımızda qətnamələr çıxardıblar və bəzilərinə artıq verilmiş kompensasiyanı alıb ödənişi qəbul etməklə evlərin boşaldılması haqqında artıq icra məmurları qərar çıxartmışdılar, yəni qətnamələr çıxarılmışdı. Yəni 10 gün müddətdən burada bəziləri var ki, məsələn, bu xanımları artıq 10 gün müddətində evlərinin boşaldılması haqqında qərarlar çıxarılıb hakimlər tərəfindən. Bakı bir salı İnzibati İqtisad Məhkəməsində. Cəmi neçə nəfərdə belə qətnamə çıxarılan vətəndaş? 7-8 nəfər haqqında artıq bu qətnamələr çıxarılıb və 5-6 nəfərimizin də işi elə suddadır, yəni məhkəmə prosesində. Kompensasiya onların dediyi 300 manatdan maksimum hədd 1500 manat arasında kompensasiya verilməklə evlərimizin boşaldılması haqqında. Və orada da onlar arqument gətirirlər ki, Azər MMC Expert şirkəti sizin evlərimizə bu cür demək qiymət qoyub. Yəni orada da bilirsiniz ki, demək, Azərbaycan Respublikasının qiymətləndirmə fəaliyyəti haqqında qanunda var ki, həmin ekspert şirkətləri mütləq müstəqil fəaliyyət göstərməlidirlər. Əgər həmin əmlak bazarında onların müəyyən maraqları varsa, onlar evləri qiymətləndirə bilməzlər. Çünki burada evin qiymətləndirməsindən söhbət gedmir. Burada torpağın qiymətləndirməsindən söhbət gedir. Burada birinci növbədə ərazidəki bazar qiyməti nəzərə alınmalıdır. Kadastr qiyməti nəzərə alınmalıdır. Həmin demək ərazidə bazar qiyməti, bax bu dəqiqə Azərbaycanın 3-cü zonasıdır və 3-cü zonasındakı bazar qiyməti 3158 manatdır. Baxın, bax burada 3-cü zonadır 3158 manat və mənim üçün çox maraqlıdır ki, bunu kim çıxarır? Bax, bizdən qəpik quruşa aldıqları torpaq sahələri bu qiymətə satışa çıxarılır. Bax, çox gözəl, mən Zeynal Nəğdəliyevə müraciət edirəm buradan ki, Zeynal Nəğdəliyevə ki, bunu çox gözəl araşdırma aparsınlar. Biz Zeynal Nəğdəliyevin də köməkçisinin qəbulunda olmuş və oradan da biz heç bir nəticə almamışıq. Demək, bizim yaşadığımız Təzəffür meçidinin ətrafı Səhəd Rüstəmov küçəsi Nizami küçəsi ilə kəsişmədə olan yerdir. Burada bu qiymət çox baha qiymətdir və bizə 300 manatdan maksimum hədd 1500 manat arasında verməklə bizim torpaqlar, evlərimizin boşaldılmasını tələb edirlər. Plus, torpaq islahatı haqqında qanunda da 9-cu maddəsində var ki, evlərin altındakı torpaq da vətəndaşa əvəzi ödənilmədən vətəndaşın mülkiyyətinə verilib və prezidentin 97-ci il qanununa əsas da evlərə bitişik olan həyətyanı sahələr də vətəndaşın mülkiyyətinə verilməlidir və bundan başqa da Avropa Konvensiyasının bir salı protokolunun birinci maddəsi, ikinci maddəsi hamısı vətəndaşların bütün hüquqlarını əhatə eləyir. Məhkəmələr çox ədalətli araşdırma aparmalıdırlar, qeyri-qanuni qərarlar qəbul eləməməlidirlər və onların o qeyri-qanuni araşdırma aparmamalıqları da məhz Avropa protokolunun 6-cı bəyəndində əsasən artıq burada qanun pozuntusu var ki, onlar ciddi araşdırma aparmamış vətəndaşların kompensasiyanı götürüb evlərini boşaldılması haqqında qərarlar, qətnamələr çıxardıblar. Bir də sizi məhkəməyə verən hansı qurumdur? Bizi məhkəməyə verib Yasamal rayon icra hakimiyyəti və bizim məhkəmə işlərimiz hamısı Bakı bir salı İnzibati İqtisad Məhkəməsində baxılır və bilirsiniz ki, bu işlərə hətta İnzibati İqtisad Məhkəməsi yox, mülki məsələlər üzrə məhkəmədə baxılmalıdır. Yəni biz yaşayırıq Yasamal ərazisində, işləri aparır Yasamal rayon icra hakimiyyəti, lakin işlərə baxılır rəsmi rayonda. Artıq burada vətəndaşın maraqları, burada onların öz maraq, müəyyən maraqları var və burada hüquqlar pozulur.
Çünki Cavanşir Yusifov, Əziz Əzizov, sonra Azər Ekspert MMC-nin rəhbəri İlham Bağırov tərəfindən həmin əmlak bazarında onların müəyyən maraqları var. Burada sövdələşmələr gedir. İlham Bağırov müstəqil Azər Ekspert MMC-nin rəhbəri olunlara vətəndaşlarla sövdələşmələrə gedir. Demək, ümumi summanın 30-un 70-ə, 60-ın 70-ə, 40-a belə bir sövdələşmələrlə vətəndaşdan pulunu götürüb çıxmalarını tələb edirlər. Yəni biz qanun surətdə işimizin araşdırılması və mülkiyyət hüquqlarımızın qorunmasını tələb edirik. Bilirsiniz ki, artıq neçə dəfədir Sovetski sakinləri etiraz ediblər, evdən çıxanlar vaxtıkən oktyabr, noyabr, dekabr aylarında kompensasiya verib evlərini, demək, evlərini boşaldanlar küçələrdə qalıblar, heç bir ev ala bilmirlər. Onlar da ya dünənləri, sirən günləri aksiyalar keçirmişlər. Çünki vətəndaşların əllərində vətəndaşa verilib 30 min, 40 min, 50 min qəpik quruş pullar verilib və vətəndaş bugün o pullarla özünə heç bir ev ala bilməyib və bu cür narazı qalan vətəndaşlar da artıq nə edir? Üzünü çöndərir, dövlətdən narazı qalır, prezidentdən narazı qalır. Amma prezidentin verdiyi qərarlar, verdiyi, demək, keçirdiyi hər bir şey havada qalır. Bütün prezidentin verdiyi sərəncamlar, fərmanlar ancaq kağız üzərində qalır. Heç bir icra başçısı onları əməl eləmir. İcra başçıları rayonları özlərinin obyekti hesab edirlər. Bu dəqiqə Şəfaət Mehdiyev küçəsində Əziz Əzizov orada yolların tikintisi ilə bağlı güyan torpaqlar, güya burada yol çəkilir, sahibkarların obyektini sökür və görün nə deyir Əziz Əzizov vətəndaşa, deyir ki, sahibkara deyir ki, elə bilirsiniz ki, prezident bura yol pul ayırır, prezident heç bir şey ayırmır, mən bu pulu cibimdən verirəm. Sən Əziz Əzizov kimsən ki, cibindən vətəndaşa pul verirsən? Cəmaatın 100 kvadratlıq obyektinə 8 min, 9 min, 10 min pul təklif edib və obyektləri də söküb. Kimsə orada nəsə də etiraz səsini qaldıranda da tutub basıb aparırlar, onun cibinə narkotik atırlar və deyirlər ki, bu hansısa bir vətənə xəyanətdə, nə hansısa bir maddələrin istifadəçisidir, filandır, beş məkandır, cürəbəcür ad qoyub, cəmaatı şərləyib tutdururlar. Və cəmaatın da obyektini sökürlər və deyir ki, mənə prezident bundan ötürü pulan, biz prezidentin yolların çəkilməsi üçün ayırdığı 2 milyon, 3 milyon, 5 milyon pullar hara gedir? Mən çox tələb edirəm ki, bütün bu işlər araşdırılsın. Mən Paşayeva Nailə Zakir qızı, Sovetskidə yaşayıram, həmən təzə bir məcidin üst tərəfində. Bizim ev haqqında qətnamə çıxardılıb. Güyəm ki, 3 dəfə məhkəmə olub, o məhkəmədən heç bir bizə bildiriş gəlməyib. Bəli, mən iştirak eləməmişəm, heç biz bir ailədə bir ünvanda iki ailə yaşayırıq. Heç birimizin xəbərimiz yoxdur. Qonşunu vermişdi, məhkəmə qətnamə gəldi. Biz ona əsasən getdik həmən məhkəməyə. Orada bildik ki, bizim evimiz haqqında ucə qətnamə çıxardılıb. Yenə deyirəm, hələ də qətnaməni götürməmişəm, amma bu qədər də qanunsuzluq olmaz. Bir də onu qeyd eləmək istəyirəm ki, bəli, bizim ünvanda köçüb gedən sakinləri aldadıblar 70-in 30%-ə. Hətta bir qadının evi lap az kvadrat olsa da, onun evinə 300 min, hər bir-bir kodlar açılıb, bir-bir kodlar açılıb və orada həmən insanın hərəsindən, nə bilim, 99 min nəsə də rəqəmlər, 300 minə yaxın pul yazılıb və orada həmən ünvanda yaşayan qadına 58 min pul verilib. Bax, bu da bizim vəziyyətimiz şeydir, yəni mənə bildiriş göndərməyiblər. Bildiriş göndərmədən mənə məhkəmimlə, yəni özləri veriblər, qətnaməmi çıxardıblar, eləyiblər. Pullar da, yəni bazar qiyməti ilə vermirlər. Çox cüzi pul verirlər ki, onun yəni heç mən gedib heç yerdə ev ala bilmərəm. Mən elə, bizim elə evimiz 1800 neçənci ilin evidir, biz burada doğulmuşuq hamımız. Burada qoya başa çatmışıq, amma bizi buradan götürüb harasa atırlar, özdəki o pulla bir şey heç yerdə ev almaq olmaz. Bildiriş veriblər ki, 10 günə evi tərk edəm. Həyəcandan mən bilmirəm, ev alaqda danışıram. Hara tərk edim, mən niyə öz evimdən tərk edim? Dövlət əhəmiyyətlidir, qoy dövlət əhəmiyyətlidirsə, niyə torpaqları satışa çıxartmışsınız? Dövlət əhəmiyyətlidir, deyək durmuşsunuz. Biz razıyıq da bundan. Mən deməmişəm ki, çıxmıram. Gəldikləri gündən, sentyabrın 18-də mənə müraciət edirlər, demişəm ki, gedin dövlətin torpaqların satılması, alınması haqqında qayda qanunu var. Onu tətbiq edin, gəlin, mən sən bugün mənim pulumu ver, mən sabah çıxaram. Bunda mən narazılıq yaratmamışam. Sən mənə niyə məhkəmə verirsən? Əziz mənə niyə məhkəmə verirsiniz məni? Bu boyda yiyəsizlik olar. Mən pulu verirmişsən ki, mənim evimin pulu dövlətdən nə düşür? 5 manat düşür, 5 manat alıram, 100 manat düşür, 100 manat alıram. Sən niyə görür mən? Bu abrı günə salırsan ki, diləm ki, biraz zəhətlə salırsan ki, göy mən pul istəyirəm, bu da mənə cib xərci verir, apar xərçdə, bəs dündür.
haqqında qanuna uyğun istəyirik. O qanundan kənar istəmirik. Həmin qanunda da bazar yazılıb, bazar qiyməti nəzərə alınmalıdır, inflyasiya nəzərə alınmalıdır. Və bilirsiniz ki, 2015-ci ildə Azərbaycanda iki dəfə inflyasiya olub, fevral və dekabr aylarında və manat üzən məzənnəyə keçib. Amma bu iki gün bizə 300 manatdan maksimum hədd 1500 manat arasında ödənilməsi nə qədər ədalətlidir? Bu bizim ədalətli kompensasiyadır və bütün bizim konstitusiyayla qorunan mülkiyyət hüquqlarımızda da yazılır ki, vətəndaşla razılaşaraq mülkiyyətçinin ədalətli kompensasiya ödənilməsi ilə vətəndaş həmin yerdən köçürülə bilər. Bu nə qədər ədalətlidir bu kompensasiyanın ödənilməsi?